Bugün sizə Azərbaycanın qəhrəman övladlarından biri, vətən torpaqlarının azadlığı və bütövlüyü uğrunda canından keçmiş şəhid Xalıq Mustafayev haqqında məlumat vermək istəyirəm. Xalıq Mustafayev 1965-ci ildə Zəngilan rayonunun Yuxarı Yeməzli kəndində ziyalı bir ailədə anadan olmuşdur. O, orta məktəbi bitirib Naxçıvandakı sürücülük məktəbində sürücü ixtisasına yiyələnib, Zəngilan rayon mərkəzi xəstəxanasında təcili tibbi yardım maşınında işləməyə başladı. Lakin müharibə başlayanda xalqın digər oğulları kimi Xalıq Mustafayev də biganə qala bilmədi. O, öz təcili yardım maşını ilə milli ordu sıralarına qoşuldu. Xalıq Mustafayev həm döyüşdə, həm də kəşfiyyat işində xüsusilə fərqlənirdi. O, ön cəbhəyə silah-sursat daşıyır, oradan isə yaralı əskərləri çıxarırdı. Axı o buralara, bu kəndlərə yaxşı bələd idi. Dəfələrlə maşını düşmən tərəfindən atəşə tutulmuşdu. Amma zəif cüssəli, lakin möhkəm iradəli bu oğlan böyük məharətlər göstərərək döyüşçü yoldaşlarını heyrətə gətirirdi. Xalıq Mustafayev təkcə Zəngilanda deyil, həm də Qubadlı, Ağdam, Cəbrayıl bölgələrində də döyüşmüşdür. Çox təəssüf ki, xalqımız neçə belə oğullarımızı, torpaqlarımızın azad olduğunu görmədən itirdi. 1994-cü ilin fevral ayında Füzuli uğrunda gedən döyüşlərdə minaya düşərək həlak oldu şəhidimiz. Yaşasaydı 60 yaşı olacaqdı. Ruhun şad olsun, əziz qardaşımız. Artıq elindən, obasından ayrı düşən millətimiz öz el obasına geri dönür. Sənsiz, sizsiz. Bəli, bugün biz kitabxanaçıların da borcu bu igid, mərd oğulları yeni nəsillərə tanıtmaq, onlara sevdirmək, bugünkü azadlığımızı onlara borclu olduğumuzu anlatmaq, başa salmaqdır.